depozitlərin bankdan çıxmamaq məqsədi ilə faizlər həmin vergi faizə qədər artırılacaq depozit faizləri. Ona görə biz maliyyə sabitliyi nöqteyi nəzərdən burada böyük bir problem görmürük və bir məqamda Toğrul müəllim qeyd etdiyi kimi burada vergi uçota alınması falan məsələlər durmur fiziki şəxslərin qarşısında. Ona görə biz hansısa maliyyə sabitliyə təsir edəcək problemi görmürük. Ola bilsin, kredit faizlərinə təsir edəcək. Burada biz sadəcə bunu qiymətləndirilməsi üçün biz bir vaxt keçməlidir ki, bunu qiymətləndirəyik.